Hər vaxtınız xeyir olsun. Xüsusi buraxılışla qarşınızdayıq. Studiyada Mümtaz Xəlilzadədir. Prezident İlham Əliyev bugün Xankəndi şəhərində Azərbaycan Respublikasının dövlət bayrağını cəldib və çıxış eləyib. Əziz həmvətənlər, bugün tarixi bir gündür. Bugün Xankəndi şəhərinin mərkəzi meydanında Azərbaycan bayrağı qaldırıldı. Bu münasibətlə bütün Azərbaycan xalqını ürəkdən təbrik edirəm. Düz 20 il bundan əvvəl Azərbaycan xalqı mənə böyük etimad göstərərək prezident seçkilərində prezident vəzifəsinə seçmişdir. O vaxt doğma xalqıma müraciət edərək söz vermişdim ki, Azərbaycan xalqının və Azərbaycan dövlətinin milli maraqlarını müdafiə edəcəyəm. Azərbaycanın ərazi bütövlüyünü qoruyacaq. Konstitusiya və Qurani kərimə əl basaraq and içmişdir. Şadam ki, son 20 il ərzində bütün verdiyim vədlər, bütün qarşıma qoyduğum vəzifələr icra edildi. Bugün bütün Azərbaycan xalqı ürəkdən sevinir. Bütün Azərbaycan xalqı Allah'a şükür deyir. Bu günü biz 30 ildən çox gözləmişik. Ancaq hər birimiz əminəm ki, inanırdıq ki, bu gün gələcək. 20 il bundan əvvəl prezident kimi öz vəzifə borcumu yerinə yetirməyə başlayanda qarşıma bir nömrəli vəzifə qoymuşdum ki, Azərbaycan bayrağı o vaxt İşğal altında olan bütün ərazilərdə, bütün torpaqlarda, bütün şəhər və kəndlərdə qaldırılsın. Hər gün, hər saat bu müqəddəs məqsədə doğru biz gedirdik. Hər gün bu müqəddəs anı biz yaxınlaşdırırdıq. Və dəfələrlə deyirdim ki, hər birimiz hələ öz yerində, öz işi ilə bu günü yaxınlaşdırmalıdır. Bu illər ərzində Azərbaycan gücləndi. Azərbaycan dünya miqyasında özünə layiq yerini tuta bildi. Artıq Azərbaycanla dünyada hesablaşırlar. Ölkəmizin mövqeyi, dövlətimizin addımları nəinki bölgədə, daha da böyük coğrafiyada böyük məna daşıyır. Bir çox hallarda Azərbaycan önəmli təşəbbüslərin müəllifidir. Biz bu illər ərzində Azərbaycan-Ermənistan münaqişəsini həll etmək üçün güclü bir siyasi və hüquqi zəmin yaratdıq. Eyni zamanda biz güclü iqtisadiyyat yaratdıq və son 20 il ərzində bu istiqamətdə əldə edilmiş uğurlar göz qabağındadır. Bizim iqtisadiyyatımız 4 dəfədən çox artıqdır. Güclü iqtisadiyyat müstəqillik deməkdir. Müstəqillik heç vaxt şərti olmamalıdır. Əsl müstəqilliyə nail olmaq üçün güclü iqtisadiyyatın olmalıdır, güclü ordun olmalıdır. Ordumuzun gücləndirilməsi işində yorulmadan çalışdı. Elə bir güclü ordu yarattıq ki, bugün Azərbaycan Silahlı Qüvvələri istənilən vəzifəni şərəflə yerinə yetirə bilərlər və bunu döyüş meydanında biz sübut etdik. Həm 3 il bundan əvvəl vətən müxaribəsi dövründə cəmi 44 gün ərzində düşməni kapitulyasiya aktına imza atmağa məcbur etdik. Eyni zamanda keçən ay cəmi 23 saat davam edən antiterror əməliyyatı bizim gücümüzü göstərdi və yenə də düşmən ağ bayraq qaldıraraq təslim oldu. Biz haqlı olaraq silahlı qüvvələrimizlə fəxr edirik. Bugün burada olmağımızın əsas səbəbkarı Azərbaycan xalqıdır. Azərbaycan evladıdır. Elə bir gənc nəsil yetişdirdik ki, vətən torpaq uğrunda
ölüme gitmeye hazır idi ve ölüme de gedirdi. Allah bütün şehirlerimize rahmet eylesin. Onların ruhu karşısında biz baş eğirik. Biz Azerbaycan halkı olarak ebedi onlara borçluyuz. Hem 3 yıl bundan evvel, hem son 3 yıl ərzində, hem sentyabr ayında geçirilmiş antiterror əməliyyatı zamanı Azerbaycan əskəri zabiti əsl qəhrəmanlıq, vətənpərvərlik, fədakarlıq göstərmiş. Biz ordumuzla, silahlı qüvvələrimizlə fəxr edirik. Bizim qürur mənbəyimizdir. Təkcə Azerbaycan vətəndaşları yox. Əminəm ki, dünyada yaşayan 10 milyonlarla Azerbaycanlı, Azerbaycan əskəri zabiti ilə, Azerbaycan dövləti ilə haqlı olaraq fəxr edir. Keçən ay antiterror əməliyyatı qaçılmaz idi. Azerbaycan xalqı yaxşı bilir və əminəm ki, dünya ictimaiyyəti yaxşı bilir ki, biz Ermənistan-Azerbaycan Dağlı Qarabağ münaqişəsini sülh yolu ilə həll etmək istəyirdik. 17 il ərzində mən şəxsən mənasız və nəticəsiz danışıqlarda dəfələrlə iştirak eləmişim. Nə üçün? Çünki hesab edirdim ki, sülh yolu ilə bu məsələ həll olunmalıdır. Ancaq getdikcə ümidlər azalırdı. Ermənistanın işğalçı siyasətini bir daha təhlil edərək tam əminliklə bugün deyə bilərəm ki, onlar bir qarış torpaq belə bizə qaytarmaq fikrində deyildilər. Əfsuslar olsun ki, bu məsələ ilə məşğul olmuş vasitəçilər faktiki olaraq münaqişəni dondurmaq istəyirdilər. Münaqişəni əbədi etmək istəyirlər. İstəyirlər ki, bu yara heç vaxt sağalmasın. Azərbaycan xalqı və dövləti bu vəziyyətlə heç vaxt barışa bilməzdi. Və mən dəfələrlə deyirdim ki, heç vaxt biz bu vəziyyətlə barışmayacağıq, heç vaxt imkan verməyəcəyik ki, bizim torpağımızda ikinci erməni dövləti yaradılsın. Vətən müharibəsi cəmi 44 gün çəkdi. Bütün bu günlər ərzində dəfələrlə xalqa müraciət edərək, eyni zamanda düşmənə müraciət edərək bildirmişdim ki, silahları yerə qoyun, torpaqlarımızın azad olunmasının qrafikini, tarixini verin və biz müharibəni dayandırmağa hazırıq. Biz Şuşanı, bizim müqəddəs ocağımız olan, alınmaz qala sayılan Şuşanı azad edəndən sonra artıq düşmən öz məğlubiyyətini dərk etdi. Ağ bayraq qaldırdı və biz müharibəni dayandırdıq. Hatırlayıram o vaxt bəziləri sual verirdi. Nə üçün? Nə üçün biz o vaxt Noyabrın 10-da müharibəni dayandırmağa razılıq verir. Bugün, bax burada durarkən bir də bildirmək istəyirəm ki, hər şeyi biz vaxtında etməliyik və etmişik. Azərbaycan xalqının böyük əksəriyyəti o vaxtda, noyabrın 10-da və ondan sonraki 4-də çox yaxşı başa düşürdü ki, biz istədiyimizə nail olacaq. İstədiyimiz isə, bax, burada dalğalanan Azərbaycan bayrağıdır. Azərbaycan xalqı mənə 20 il bundan əvvəl böyük ehtimad göstərmişdir. Və bu illər ərzində mən bunu hər zaman hiss edirəm. Bu inam daha da artmışdır. Və bugün vaxtı ilə hələ işğal dövründə dediyim sözlər mənim üçün və xalq tərəfindən təkrarlanan sözlər
benim için en büyük mükafatdır. Ben o vaxt demiştim ki, neyi necə, nə vaxt etmək lazımdır, onu mən bilirim. Ve ikinci Qarabağ müharibəsi dayananda da Azərbaycan xalqı bilirdi ki, mən bunu bilirəm. Ve bugün, o gündən 3 il keçməmiş, biz buradayız, Xankəndidəyik, Xankəndinin mərkəzindəyik, Azərbaycan gerbi, Azərbaycan bayrağı altında. Bu böyük xoşbəxtlikdir və tarixi hadisədir. İndi bu tarix haqqında danışmaq mənim üçün bəlkə də o qədər də düzgün deyil. Çünki bu tarixi biz yaşamışıq, bu tarixi biz yaratmışıq. Və Azərbaycan xalqı elə bir qələbə qazanıb ki, həm dillər əzbəri olur, həm də əbədi bu qələbə bizimlə olacaq. Əbədi bu qələbə bizim tariximizdə olacaq. Bizdən sonra gələn nəsillər əbədi bu qələbə ilə haqlı olaraq fəxr edəcəklər. Bu il Heydər Əliyev ilidir. Heydər Əliyevin 100 illiyini il boyunca biz qeyd edirik. Necə qeyd edirik? Onun siyasətinə, onun tarixi irsinə hörmət göstərərək, onun siyasətini davam etdirərək qeyd edirik. Ulu Öndərin ad gününü mən Şuşada keçirdim. O vaxt bilirəm, bəziləri sual verirdi ki, təntənəli iclas harada keçiriləcək? Təntənəli iclasda kim çıxış edəcək? Hansı xarici qonaqlar gələcək? Sonra da gördülər ki, heç bir təntənəli iclas keçirilməmişdir. Nə üçün? Ona görə ki, bizim Ulu Öndərin xatirəsinə hörmətimiz əməli işlərlə ölçülməlidir. Bu bir. İkincisi, Heydər Əliyev çox təvəzzükar insandır. Heç vaxt təmtərağlı mərasimlər keçirtmirdi. Onun 50 illiyini mən yaxşı xatırlayıram. 1973-cü ildə evdə oturmuşduq. Ancaq ailə üzvləri onu qeyd elədik. 60 illiyini də xatırlayıram. O zaman Moskvada çalışırdı. Orada da heç bir qonaq yox idi. 70 illiyini Naxçıvanda ora gələrək atamla birlikdə qeyd etmişdim. 80 illiyin isə artıq o sağlamlığı o qədər də yerində deyildi. Ankara'da, xəstəxanada, xəstəxananın yeməkxanasında keçirmiş. Ona görə o atamın 100 illiyi də bizim üçün böyük rəmzi məna daşıyan, hər bir Azərbaycanlının ürəyində yaşayan Şuşada qeyd etməli idim. Və orada Azərbaycan xalqına müraciət edərək öz ürək sözlərimi dedim. Bugün Ulu Öndərin bütün bizim bugünü görməyən, həyatdan gedənlərin ruhları şaddır. Onların ruhlarını şad eləyən biz olmuşuq. Azərbaycan xalqı olur. Onların davamçıları olur. Və bugün Ulu Öndərin 100 illiyini qeyd etdiyimiz vaxtda bax burada olmağın əlbəttə ki, böyük rəmzi məna daşıyır. Onu da bildirməliyəm ki, Azərbaycan torpağında heç bir tarixi və coğrafi və siyasi əsası olmayan Dağlı Qarabağ Muxtar Vilayəti də 100 il bundan əvvəl 1923-cü ildə yaradılmışdır. Bu tarix 100 ilin tarixidir. Görün nə qədər bu 100 il ərzində xalqımız əzab çəkib. Nə qədər tarix bizi sınağa çəkib. Əyilmədik, sınmadıq.
o boyda büyük faciayla üz üze kalmıştık tek başına. Hiç kim bizim yanımızda durmadı. Torpağlarımız işgal altına düşende hiçbir ülke arkamızda dayanmadı. Menevi destek de hiç kim göstermemişti. Bütün esas güçler Ermenistan arkasındaydı. Ve bugünkü tarih onu bir daha gösterir. Bakın görün, en çok düşmançilik eden bugün Azerbaycan'a hansı ülkeler? Hemen ülkeler ki o vakit 92-93. Yıllarda Ermenistan'ın yanındaydı. Onları işgala tehrik edirdi, işgali destekleyirdi ve onlara beraat kazandırırdı. Hiç ne değişmiyor bu 30 yıl ərzində. Halkımız büyük facialarla yüz yüze kalmıştır. 1 milyon insan evsiz, eşiksiz kalmıştır. Torpaqlarımız tamamıyla dağıtılmıştır. Bugün her gelen insan azad edilmiş torpaqlara gelerken öz gözleriyle ermeni vahşiliğini görür. Bir tane salamat bina kalmayıp bize karşı etnik temizleme yaparılmıştır. Bize karşı soykırımı söyledilmiştir. Hocalı soykırımı. Ondan çok ülke Hocalı soykırımını tanıyıp Hocalı'ya adalet hareketi geniş beynalhak büset almıştır. Bak o çetin dörden bugüne kadar geçtiğimiz yol şeref ve layıkat yoludur. Biz toparlandık, güç yığdık. Azerbaycan halkı 93. yılda öz müdrikliğini bir daha göstermiştir. Ulu Önder Heydar Aliyev'e destek vermiştir. Onu prezident vazifesine seçmiştir. Ve o vaktan bugüne kadar inkişaf yoluyla gelir. Son 20 yıl ərzində ise bu inkişaf daha da sürətlidir ve bütün sahalarda özünü gösterir. Bu bina geçen əsrin 60-cı illərində inşa edilmiştir. Azerbaycan büdcəsi hesabına o vaxt Dağlı Qarabağ Muxtar Vilayətinin Partiya Komitəsinin binasıydı. Buna APKOM binası deyir. Bu binada birçok şəxslər oturub. Vaxt var idi. Burada Azərbaycanlarla ermənilər dostluq şəraitində yaşamışlar. Vaxt var idi. Nəinki Xankəndidə, Qarabağda, Bakıda, Gəncədə, İrəvanda, Göyçədə, Zəngəzurda, Dərələyəzdə, Basarkeçərdə Azərbaycanlar və ermənilər dostluq şəraitində yaşamış. Mən o illəri xatırlayıram. Və xüsusilə Heydər Əliyev Sovet Azərbaycanına rəhbərliyə gələndən sonra Qarabağda o vaxta qədər olmuş bəzi milletçi qüvvələri tamamilə kənara çəkilmişdir. Düz 18 il 1969-cu ildən 1982-ci ilə qədər bir dənə də xoşa gəlməz hala rast gəlinməmişdir. Mən xatırlayıram, atamla birlikdə burada olmuşam. O abhavanı mən hatırlayıram. Orada sözün əsl mənasında səmimi bir abhava şəraitində təmaslar var idi. Birgə işlər görülürdü. Bugün Sərsəng su anbarının üzərində Azərbaycan bayrağını qaldırdı. Heydər Əliyevin təşəbbüsü ilə 1976-cı ildə
Sersenk Su Ambarı, Su Kovuşan Su Ambarı inşa edilmiştir. Ki bu bölgenin kent tesarrufatının inşafı için ne kadar büyük investisyonlar koyulmuştu ona. Ağdam'dan Hankendi'ye demir yolu çekildi. Burada Ali Mektep yaratıldı. Ve burada Hankendi'de gördüğünüz binaların mütlak ekseriyeti mes o illerde inşa edilmişti. Kent tesarrufatı inşa edildi. O vaxt tekçe geçmiş Dağlı Qarabağ Muxtar Vilayeti 100 bin ton üzüm tedarik edildi. Bütün bunlar o vaxt kalxozlarda, safozlarda işleyenler için gelir mənbəyi. İnsanlar yaxşı yaşayırdı burada. Hiçbir ayrı seçkilik, diskriminasiya olmamıştı. Bir misal getirə bilərəm bu sözlerimi təsdiq etmək için. O vaxt Dağlı Qarabağ Muxtar Vilayetinin Partiya Komitəsinin büro üzvləri var idi. 9 nəfərdən ibarət idi büro. Onlardan 8-i erməni, biri azərbaycanlı idi. O da Şuşa Şəhər Partiya Komitəsinin birinci katibi. Yaxşı, əgər ayrı seçkilik var idisə, onda bax və gətirdiyim misal nəyi göstərir? Birinci katib erməni, icra sovetinin ispalkom soveti erməni, bütün digər vəzifəli şəxslər, burada heç bir ayrı seçkilik yox idi. Erməni dilində Azərbaycanda qazet dərc edilir. Yəni o illər də olub və biz o illəri də bilirsiniz, belə kənara qoya bilmərik. Əksinə, o illəri xatırlayanlar o xatirələri gənc nəsillə bölüşsünlər. Çünki o olub. Ancaq sonra nə olub? 1987-ci ildə Heydər Əliyev öz vəzifəsindən kənarlaşdırıldı. Sovet İttifaqı Komünist Partiyasının büro üzvlüyündən çıxarıldı. Sovet İttifaqının Nazirlər Kabinetinin birinci mavini vəzifəsindən də çıxarılmışdır. İki həftə keçməmiş erməni millətçiləri məsələ qaldırmışlar ki, Dağlı Qarabağ Muxtar Vilayəti Azərbaycandan Ermənistana verilsin. Bunu da qaldıran, Moskvada oturan bir erməni millətçisi və harda bu məsələ qaldırıldı? Fransanın bir qazetində. Yenə Fransa. Yani bugün o tarixə qayıdarkən və o hadisələri təhlil edərkən bir daha görürsən ki, heç bir şey təsadüfi olmuyor. Əfsuslar olsun ki, o vaxtki Azərbaycan rəhbərliyi faktiki olaraq vəziyyəti nəzarətdən buraxdı. Qorxaqlıq, acizlik, qətiyyətsizlik göstərmişdir. Faktiki olaraq o vaxt millətçilər bax buranı zəbt eləmişlər. Bax bu meydanda nə qədər anti-Azərbaycan şuarı ilə mitinglər keçirilmişdir. Və bütün bunlar millətçiləri daha da ruhlandırırdı. Ermənistandan bura durmadan erməni millətçiləri, daşnaqlar, qan içənlər, beynəlxalq terrorçular gəlirdilər. Və xalqımıza qarşı etnik təmizləmə siyasəti məhz buradan başlamışdır. Bax, o binada oturanlar, o illərdə oturanlar bütün erməni və Azərbaycan xalqlarının faciələrinin səbəbkarlarıdır. Cəmi 6 il Azərbaycan Heydər Əliyevsiz qalmışdır. Və bu 6 il bizim üçün faciəvi, böhranlı, utanc verici illər kimi tarixdə qaldı. Torpaqlar şal altına düşdü. Bir-birini dəyişən antimilli hökumətlər faktiki olaraq
ancaq öz şəxsi maraqlarını qorumağa çalışırlar. Həm Sovet dövründə, həm müstəqillik dövründə. Xüsusilə AXC müsavat antimilli cütlüyünün xəyanətkar və satqın fəaliyyəti nəticəsində bütün bu boyda ərazi işğal altına düşdü, sonra da qorxaqcasına öz vəzifələrini güya donduraraq kənara çəkildilər. Yenə Heydər Əliyevin duası, onun siması Heydər Əliyev amili yenə Azərbaycan xalqının yardımına yetişdi və biz haqlı olaraq Ulu Öndəri Xilaskar adlandırır. O vaxt Azərbaycan dövlət müstəqilliyi əldən gedə bilərdi. Bu binada ən ali kürsüdə oturanların bəziləri indi Bakıdadır. Onlar Bakıya gəlmək istəyirdilər. Onlar bizi hədələyirdilər. Onlar deyirdilər ki, onların tankları Bakı küçələrində olacaq. Haqlı çıxdılar. Onların tankları qənimət parkındadır. Onlar deyirlər ki, Bakıya gəlib çay içəcəklər. Burada da haqlıdırlar. İndi çay içirlər. İstintak təcridxanasında. Üç özünü prezident adlandırmış təlxək. Bax, burada oturub, bizə meydan oxuyub, bizi hədələyirdi, bizi təhqir eləyirdi. Biz isə təmkinlə hər şeyə yanaşdığımız kimi bu məsələyə də təmkinlə və səbirlə yanaşırdıq. Çünki bilirdik ki, biz bura gələcəyik. Mən bunu bilirdim. Düz 20 il bundan əvvəl. 2003-cü ilin oktyabrın 15-də Azərbaycan xalqına və özümə o sözü mən verdim. Bəli, biz 20 il gözlədik. Daha doğrusu 17 il. 3 il bundan əvvəl Şuşada bizim bayrağımız qaldırıldı. Ancaq biz istədiyimizə nail olduq. Azərbaycan xalqının 10 illiklər ərzində olan arzularını Çin elədi. Azərbaycan xalqının ləyaqətini bərpa elədi. Biz torpaqlarımızı geri qaytarmışıq. Ərazi bütövlüyümüzü bərpa etmişik. Eyni zamanda öz ləyaqətimizi bərpa etmişik. Bax, burada oturmuş özünü prezident adlandıran üç təlhək bugün öz layiqli cəzasını gözləyir. Bu binaların birində oturmuş özünü başnazir adlandıran bir adam görəsən bugün də mi bizi hədələməyə cürət edəcək? Onun da çayı bugün istintak təcridxanasında verilir. Burada özünü Xarici İşlər Naziri adlandırmış bir separatçı o vaxt belə kinayə ilə deyirdi ki, Azərbaycan bayrağını Xankəndidə qaldırmaq istəyirsə, səfirli açsın bizim ölkəmizdə. İndi onun da çayı orada, təcridxanada verilir. Bizim bayrağımız isə bax, oradadır. Və bu dərs olmalıdır onlara. Əfsuslar olsun ki, mənim 20 il bundan əvvəl dediyim və ondan sonra dəfələrlə təkrar etdiyim sözlər onlara çatmadı. Onlar hesab edirlər ki, sadəcə olaraq bu sözdür. Xeyr, mən nəyi demişəmsə, onu da eləmişəm, bunu hər kəs bilir. O cümlədən Ermənistanda da bunu bilirlər və bunu unutmasınlar. Və vətən müxaribəsini unutmasınlar. Antiterror əməliyyatını unutmasınlar. Və əgər yenə də Ermənistanda
hansı güvve revanş hakkında düşünürse, bak bu kadrlara yakşı baksın. Aziz hemvatanlar, bu meydanda bugün durmak büyük hoşbəxtlikdir, büyük fərəxtir, gurur mənbəyidir. Mən gurur hissiylə Azərbaycan bayrağını bugün qaldırmışam və doğma xalqıma sözümü deyərək bir daha demək istəyirəm ki, biz bu qələbəyə layiqik. Azərbaycan xalqı bu qələbəni öz qanı, canı bahasına əldə etmişdir. Və bugün burada qaldırdığım bayraq burada əbədi dalğalanacaq və biz burada əbədi yaşayacağıq. Qarabağ bizimdir, Qarabağ Azərbaycan. Bir daha hörmətli tamaşaçılar, bütün xalqımıza göz aydınlığı veririk. Şəhid analarının, şəhid atalarının əllərindən öpür, bütün şəhidlərimizin ruhu qarşısında baş əyirik. Qələbəmizdə payı olan hər bir Azərbaycan vətəndaşına öz ehtiramımızı ifadə edirik. Tanrı Azərbaycanı qorusun deyirik. Bir qədər sonra Tofiq Abbasovun təqdimatında əsas məsələ talk-show səfirə gedəcək. Nəzərdən qaçırmayın. ATV xəbərin xüsusi buraxılışını təqdim etdik. Diqqətiniz üçün təşəkkür edirik.